Ötən ilin 25 noyabrında məhz Kəlbəcərin bir güllə belə atılmadan, bir şəhid belə verilmədən işğaldan azad olunması Azərbaycanın həm də siyasi, diplomatik uğuruydu, qələbəsiydi. Və elə hazırda da Kəlbəcərin azad olunmuş yurdlarına qayıdacaqları günü gözləyən Kəlbəcərlilər var. Onlar da Kəlbəcərli ziyalılar bizim studiyamızın qonaqlarıdır. Təqdim etmək istərdim. Filologiya üzrə fəlsəfə doktoru İlham Məmmədli və həmçinin də Məktar müəllim, şəhid atası Mirsəyyax Zamanov. Hər birinizi xoş gördük, gözümüz aydın olsun. Xoş gördük. Bütün xalqımızın gözü aydın olsun. Sabahınız xeyir olsun bir daha. Bu ili, bu günü, mən əminəm ki, siz hər kəsdən biraz daha çox gözləmişsiniz və xüsusi səbirsizliklə gözləmişsiniz. Elə bugün Kəlbəcərin azadlığının bir ilidir və elə hisslərinizi öncə istərdim eşitmək. Məhz o Kəlbəcərin işğaldan azad olunduğunu eşidəndə o hansı hissləri keçirmişsiniz? Siz təsəvvür edin ki, 30 il Azərbaycan xalqı qara bayramlar deyirdilər. İldə bir dəfə o bayramlar sırasında Kəlbəcərin də anım gününə yığışırdı. Hansı ağrı ilə, hansı dilə gəlməyəcək bir izdirabla. Allahın bu günlərinə min şükürlər olsun ki, nəhayət artıq o təqvimdə günlər bir-birini əvəzləyib. Artıq anım günləri zəfər günlərinə, bayram günlərinə çevirir. Və sənin göz açdığın, böyüdüyün, ata-baba yurdu, erməni işğalından azad olmuşsa, Kəlbəcər kimi bir cənnət məkan, torpaq azad olmuşsa, bu hissləri dilə gətirmək mümkün deyil. Təbii ki, bütün xalqımız kimi mən də bu hissi yaşayıram. Biraz artıq təbii ki. Mirsəyyə müəllim, buyurun, siz də zəhmət olmasa fikirlərinizi bildirin. Azərbaycanın hər qarışı bizim vətənimizdir. Amma insan anadan olanda alnı hansı torpağa dəyirsə, o körpə vaxtı tikan ayağını qanadırsa, yumalananda ağzı yerə dəyir, sonra doğma vətən oradır. Tamamilə. Dünyada əvəzi parabər olmayan bir torpaq Kəlbəcər torpağıdır. Mən həmişə fikirləşirdim ki, Allah mənə ömür versin. Gedim heç olmasa Kəlbəcəri mən görüm. Yurdumu yuvamıyamam. Ürəyimdə də bir ümid vardı ki, mübariz kimi, fəriz kimi, milyonlarla igidi qəhrəman olan oğulların... Mirsəyyax müəllim, siz özünüz də şəhid atasısınız. Bəli. Milyonlarla fərd kimi, mübariz kimi, igidi qəhrəman olan oğulların torpağı işğalda qala bilməz. Biz çox təəssüf ki, buna mən düşmən də belə biraz yumuşaq sözdür. Biz kafirlərlə, kaftarlarla qonşu olmuşuq, qonşuyuq biz. Dünyada əvəzi olmayan bir toplu ilə qonşu olmuşuq biz. Heç arada görünməmiş bir şey bunlar. Mən oldum Kəlbəcərdə, getdim yurt yuvamı ziyarət elədim. 7 yaşında rəhmətə gedən uşağın qəbrindən qisas alıblar. Başdaşından qisas alıblar. Bu hansı insaniyyətliyə sığır, hansı mənəviyyətə, mənliyə sığır ki, bunlar belə bir topludur, bunlar belə bir da millət də demək artıq söhbəti, bunlara yumuşaq sözdür millət demək. Amma biz, bunlar bilirdilər ki, bu torpaq onların deyil. Yandırırdılar, dağıtdılar, yəni mənim evimi də, mənim evimin altında bir hektar çətənək olu vardı. Biz demək, faizdən yaza qədər torpaq endüstriyə dəm verməzdik. Kökündən çəkiblər, kökündən çəkiblər. Torpaq axıb gedib təmiz, gəlib dirənib evin divarını. İndi divar deyəndə tamam dağıdıblar hər şeyi, qalan o qırıq quru da yandırıb, daşlar da yanıb. Bunlar belə millət. Bizim humanistliyimdən istifadə elədilər. Biz onlar bizə 6 saat, 7 saat vaxt vermişdi. Biz onlara 10 gün vaxt verdik. Bizim humanistliyimiz oldu. Çıxanda da nəyi varsa yandırdılar, getdilər. Sizin övladınız da bizim vətənimizin, torpağımızın azadlığı uğrunda, bütövlüyü uğrunda öz canından keçib. Elə buradan bütün şəhidlərimizin ruhu qarşısında baş əyirik və elə qazilərimizə də can sağlığı, şəfa diləyirik. İlham əlim, sizinlə davam etmək istərdik. 1993-cü ilin 2 aprelində Kəlbəcər işğal olundu. Amma bu dövrə kimi siz Kəlbəcərdə yaşamışsınız, mən elə bilirəm. Düzdür mü? Kəlbəcəri necə xatırlayırsınız, məhz o dövrlərdə? Təbii ki, bütün insanlar üçün doğulduğu torpaq dünyanın ən gözəl nöqtəsindən gözəl bucağıdır. Amma həqiqətlər, real həqiqətlər budur ki, Kəlbəcər doğrudan da dünyanın ən gözəl torpağıdır. Dağları, meşələri, dərələri, çayları, bulaqları. Bunun gözəlliyi o qədərdir ki,
şairler, rəssamlar günlərlə yazsanlar Kəlbəcərin gözəlliyini təsvirə gətirə bilməzdi. Ən gözəl günlərim, ən gözəl duyğularım, həyatımın ən gözəl anları təbii ki orada keçir. Və Kəlbəcər mənim üçün həmişə bir əfsanə, bir cənnət, bir yuxu, bir röya kimi. Mən həyatımın çox hissəsini Bakıda yaşamışam. Ali məktəb qutarmışam, ondan sonraki illər əmək fəaliyyətim. İnanın ki, bir dəfə yuxularımda ancaq mən görəndə doğulduğum kəndi görmüşəm. Bu, mənim Bakıya qarşı biganəliyim, etibarsızlığım deyil. Yəni, insan doğulduğu yurt ruhuna hopur, qanına hopur, nəfəsinə hopur bu baxımdan. Şükürlər olsun ki, Azərbaycan xalqı doğrudan da Kəlbəcərin nə qədər gözəl olduğunu, necə bir əvəzsiz nemət olduğunu öz gözləri ilə görür. Elə əbəs yerə Kəlbəcəri qızıl torpaq da adlandırmırlar. Əlbəttə. Mirsəyə müəllim, əməkdar müəllimsiniz. Bu illər ərzində siz də şagirdlərinizə Kəlbəcərimizin təbiətini, tarix abidələrini tanıtdırmışsınız. Onlara bunu aşılamışsınız və bugün artıq bizim doğma torpağımız azad olunub. İşğaldan azad olunub. Mən istərdim elə siz bundan sonraki dövrlərdə həmin o şagirdlərinizin bu mövzu ətrafında o aşıladığınız hissləri necə ortaya çıxardığı barədə danışasınız? Müəllim işləyən vaxtı mənim özüm hər saat, hər gün, birinci saat dərsim Kəlbəcərə həsr olunurdu. Kəlbəcər həm də ədəbi mühcəhətdən başqa regionlarla fərqlənir. Kəlbəcər yazarlar da fərqlənir. Qələmlərinə görə fərqlənir, həm də təbiətinə görə fərqlənir. Elə təbii, indi təqaiddəyəm, amma onları yəqin ki, balaca körpə uşaqla, 3 yaşında uşağı da danışdığına deyir Kəlbəcəriyəm. Biz elə tərbiyə eləmiş onları, bugün elə tərbiyə eləyirik. Mən eşitmişdim ki, kosmosa adamlar çıxanda torpaq adamı çətin boşluyur. Bir də yenəndə çətin qəbul eləyir. Kəndə ki getdim, necə özümdə bir qeyri-adili hiss elədim. Elə bir torpaq məni qəbul eləmir. 3 gün qaldım. Sonra uyğunlaşdıq. Torpaq mənə uyğun oldu, mən də torpağa uyğunlaşdım. Axan yaşım ürəyimin qanıdır. Vətən, səni ziyarətə gəlmişəm. Kirpiyimi qələm edib yazıram. Yurdum, sənə ibadətə gəlmişəm. Göy bulaqda hələ qalıb diz yerim. Söykəndiyim boz qayada üz yerim. Qartanların baxışında göz yerim. Yetişməyə səadətə gəlmişəm. Qəm kədəri ilmə-ilmə söhməyə. Ayrılığa daha əncam çəkməyə. Torpağına damcı-damcı köhməyə dilə sığmaz bir hikmətə gəlmişəm. Vətən, sənə ibadətə gəlmişəm. Ağ bulaqdan hanı belə yollanan, bir baxışdan sənə suyu ballanan, həyasından yanaqları allanan o mələklə nikahətə gəlmişəm. Vətən, sənə ziyarətə gəlmişəm. Biz də vətənimizin yenidən qurmağa gəlmişik və sizlər də, əsil Kəlbəcərlilər də o doğma torpaqlarımızda yaşayıb yaratmağa gəliblər. Təşəkkür edirik bu gözəl misralarınız üçün də. İlham müəllim, 30 il bir işğal dövrü yaşadıq. Bu 30 il bizdə nə isə dəyişdi bir Azərbaycan xalqı kimi sizcə? Təbii ki, yox. Bir məqamı qeyd edeyim ki, indi beynəlxalq aləmdə səs-küy yaradıblar. Ermənilərin həmişə himayədarı çox olub. ATƏT adlı bir qurum 30 il ancaq o turist səfərləri ilə məşğul oldu və onların bir məqsədi var idi. Zaman uzandıqca bəlkə bu xalqın yaddaşından torpaq silinər, bəlkə bu xalqın torpaq sevgisi öləziyə bilər. Lakin təbii ki, bayaq Misəyyəh müəllim qeyd elədi. Bu torpaq sevgisinin unudulmamağında mən qələm adamlarına minnətdaram xüsusilə. Çünki bayaq Misəyyəh müəllim o məqama toxundu. Kəlbəcərdə həm də təbiətli qədər zəngin bir söz mühiti var, saz söz mühiti var. Saz bizim tarixi yaddaşımızdır və mən səmimi deyim ki, bütün türk dünyasını birləşdirən bir mədəniyyət abidəsidir saz. Bugün Cənubla Azərbaycanı bir körpü halında birləşdirən bir mədəniyyət abidəsidir saz və söz. Bu söz bizim qan yaddaşımızı öləzməyə qoymadı. Yəni ATƏT-lərin, BMT-lərin hansı sənədi qəbul edib etməməyindən asılı olmayaraq, bir an olsun o sevgini bizim ürəyimizdən çıxarda bilmədi. Və
var olsun Azərbaycan xalqı, Azərbaycan dövləti, Azərbaycan ordusu ki, 30 illik üzərimizə yıxılmış, alnımıza yapışdırılmış o qaçqınlıq, köçkünlük ləkəsini silə bildik. Yəni artıq dünya xalqlarının içərisində başı aşağı dayanmırıq. Tamamilə doğrudur. Bir daha sizin timsalınızda bütün Kəlbəcərləri, sizi, xalqımızı təbrik edirik. Gözümüz aydın olsun. Təşəkkür edirik gəldiyiniz üçün. Çox sağ olun. Bəli, qeyd edək ki, studiyamızın qonaqları filologiya üzrə fəlsəfə doktoru İlham Məmmədli və əməkdar müəllim şəhid atası Mirsəyyah Zamanov idi.